Salam, hörmətli tamaşaçılar. Bugün informasiya proqramının əsas xəbər buraxılışı efirdədir. Studiyada Şəmsdan Fikrətlidir. Azərbaycan Respublikasına rəsmi səfərə gələn İran İslam Respublikasının prezidenti Həsən Ruhaninin rəsmi qarşılanma mərasimi olub. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev, İran İslam Respublikasının prezidenti Həsən Ruhanini qarşıladı. Sağolun, Fərəqət, soldan qarşılamaq üçün. Qarova! Fəxri Qaraoğlu dəstəsinin rəisi İran prezidentinə raport verdi. Cənab İran İslam Respublikasının prezidenti, sizin Azərbaycan Respublikasına gəlməyiniz şərəfinə Fəxri Qaraoğlu üzülür. Qaraoğlu rəisi Mahir Quliyev. Prezident İlham Əliyev və Prezident Həsən Ruhani Fəxri Qaraoğlu dəstəsinin qarşısından keçdilər. İranın və Azərbaycanın dövlət himnləri səsləndi. Azərbaycan dövlət hökumət nümayəndələri Prezident Həsən Ruhaniyə, İran nümayəndiyyət üzvləri isə Prezident İlham Əliyevə təqdim olundu. Fəxri Qaraoğlu dəstəsi hərbi marşın sədaları altında prezidentlərin qarşısından keçdi.
Azərbaycan Prezidenti İlham Əliyev və İran Prezidenti Həsən Ruhani rəsmi foto çəkdirdilər. Rəsmi qarşılanma mərasimindən sonra Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin və İran İslam Respublikasının Prezidenti Həsən Ruhaninin təkbətək görüşü olub. Təkbətək görüş başa çatandan sonra Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin və İran İslam Respublikasının Prezidenti Həsən Ruhaninin nümayəndə heyətlərinin iştirakı ilə geniş tərkibdə görüş olub. Hörmətli cənab Prezident, Azərbaycana xoş gəlmişsiniz. Sizi görməyə çox şadam. Əminəm ki, səfər çox uzun olacaq. İran, Azərbaycan, dostluq, qardaşlıq əlaqələri inkişaf edəcək. Zibanımızda çox sıx əlaqələr mövcuddur. Bütün sahələr üzrə çox yaxşı əməkdaşlıq edirik. Həm siyasi, həm iqtisadi, mədəni, enerji, nəqliyyat, bütün sahələrdə yaxşı nəticələr var. Və bugün imzalanacaq sənədlər əlaqələrimizin inkişafına yeni təkan verəcək. Bizim görüşlərimiz müntəzəm olaraq keçirilir və görüşlər zamanı əldə edilmiş razılaşmalar, verdiyimiz tapşırıqlar yerinə yetirilir və bunun nəticəsində bugün İran-Azərbaycan əlaqələri ən yüksək zirvəyə çatır. Birinə xoş gəlmişsiniz. Xoş olmalı. Xoş bayram günlərində, Novruz bayram günlərində sizin ölkənizin və sizin xalqınızın qonağıyıq. Regionun iki böyük millətinin, iki böyük xalqının ortaq tarix və mədəniyyətə sahibdir. Eyni zamanda da ortaq hədəflər amaclayıblar ki, qarşıda bu hədəflərə çatsınlar. Çox sevinirəm ki, hər dəfə ki, sizinlə görüşürük. Bunu müşahidə edirik ki, iki ölkənin əlaqələrində inkişaf əldə etmiş. Ötən neçə ildə 10-cu dəfədir ki, bir görüşürük, yəni üzbəz görüşürük. Bunu göstərəcəksiniz ki, bu iki ölkənin əlaqələri səmimiyyətə dayanır. Keçmişdə razılaşdığımız o məsələlər bu günlərin öz töhfəsini verir və sabah da biz bunların bir neçəsinin açılışının şahidi olacaq. Bu dövəki səfərimizdə də əldə elədiyimiz razılaşmalar qətiyyətlə deyə bilirəm ki, iki ölkənin əlaqələrin inkişafına xidmət edəcəkdir. Biz Azərbaycanda təhlükəsizliyin və suverənliyini özümüzün təhlükəsizliyimiz və suverənliyimiz hesab edirik. Və iki dövlətin və iki millətin, iki xalqın iradəsində biz bu əlaqələri də daha da inkişaf etdirəcəyik. Cənabınızın və xalqınızın qonaqpərvərliyinə görə bir daha təşəkkür edirik. Sonra Azərbaycan və İran prezidentlərinin görüşü geniş tərkiblə nümayəndə heyətlərin iştirakı ilə davam etdirildi. Geniş tərkibdə görüş başa çatdıqdan sonra Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin və İran İslam Respublikasının Prezidenti Həsən Ruhaninin iştirakı ilə sənədlərin imzalanma mərasimi olub. Sənədlərin imzalanması mərasimindən sonra Prezident İlham Əliyev və İran İslam Respublikasının Prezidenti Həsən Ruhani mətbuata bəyanatlarla çıxış ediblər. Azərbaycan Respublikasının Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi ilə İran İslam Respublikasının Qadın və Ailə Məsələləri üzrə Vitse Prezidentliyi arasında əməkdaşlıq haqqında icra proqramını Azərbaycan Respublikasının Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin sədri Hicran Hüseynova və İran İslam Respublikası Prezidentinin Ailə və Qadın Məsələləri üzrə müavini Məsumə İbtikar imzaladılar. Azərbaycan Respublikasının Gənclər və İdman Nazirliyi ilə İran İslam Respublikasının İdman və Gənclər Nazirliyi arasında gənclər və idman sahələrində əməkdaşlıq haqqında anlaşma memorandumunun 2018-2019-cu illər üzrə icra planını Azərbaycan Respublikasının Gənclər və İdman Naziri Azad Rəhimov və İran İslam Respublikasının İdman və Gənclər Naziri Məsud Sultanifər imzaladılar. Azərbaycan Respublikasının Mədəniyyət və Turizm Nazirliyi ilə İran İslam Respublikasının Mədəniyyət və İslami İrşad Nazirliyi arasında 2018-2021-ci illər üçün Mədəniyyət və İncəsənət üzrə mübadilə proqramını Azərbaycan Respublikasının Mədəniyyət və Turizm Naziri Əbülfəz Qarayev və İran İslam Respublikasının Mədəniyyət və İslami Əlaqələr Təşkilatının sədri Əbuzər İbrahimi Türkman imzaladılar. Azərbaycan Respublikasının Səhiyyə Nazirliyi ilə İran İslam Respublikasının Səhiyyə, Müalicə və Tibbi Təhsil Nazirliyi arasında Səhiyyə və Tibbi Elmi sayəsində əməkdaşlıq haqqında anlaşma memorandumuna dair fəaliyyət proqramını Azərbaycan Respublikasının Səhiyyə Naziri Oqtay Şirəliyev və İran İslam Respublikasının Səhiyyə Nazirinin müavini İrəc Həlilçi imzaladılar.
Azərbaycan Respublikasının Energetika Nazirliyi ilə İran İslam Respublikasının Neft Nazirliyi arasında Xəzər dənizində müvafiq blokların birgə işlənməsi haqqında anlaşma memorandumunu Azərbaycan Respublikasının Energetika Naziri Pərviz Şahbazov və İran İslam Respublikasının Neft Naziri Bijan Namdar Zəngənə imzaladılar. Azərbaycan Respublikasının İqtisadiyyat Nazirliyi ilə İran İslam Respublikasının Sənaye, Mədən və Ticarət Nazirliyi arasında sənaye sahəsində əməkdaşlığın möhkəmləndirilməsi haqqında anlaşma memorandumunu Azərbaycan Respublikasının İqtisadiyyat Naziri Şahin Mustafayev və İran İslam Respublikasının Sənaye, Mədən və Ticarət Naziri Məhəmməd Şəriət Mədari imzaladılar. Azərbaycan Respublikasının İqtisadiyyat Nazirliyi ilə İran İslam Respublikasının İqtisadi İşlər və Maliyyə Nazirliyi arasında əməkdaşlıq haqqında anlaşma memorandumunu və Azərbaycan Respublikası ilə İran İslam Respublikası arasında İran İslam Respublikası ərazisində Astara-Rəşt dəmir yolu hissəsinin tikintisinin maliyyələşdirilməsi haqqında sazişi Azərbaycan Respublikasının İqtisadiyyat Naziri Şahin Mustafayev və İran İslam Respublikasının İqtisadiyyat və Maliyyə Naziri Məsud Kərbasi an imzaladılar. Sənədlər imzalandıqdan sonra Azərbaycanın və İranın dövlət başçıları mətbuata bəyanatla çıxış etdilər. Sonra Prezident İlham Əliyevin adından İran Prezidenti Həsən Ruhaniyin şərəfinə rəsmi qəbul verildi. Azərbaycan Respublikasının birinci vitse-prezidenti Mehriban Əliyeva martın 28-də İran İslam Respublikası Prezidentinin qadın və ailə məsələləri üzrə müavini Məsumə İbtikar ilə görüşüb. İran İslam Respublikasının nümayəndə heyətini ölkəmizdə görməkdən məmnunluğunu bildirən birinci vitse-prezident Mehriban Əliyeva iki ölkə arasında əlaqələrin tarixən dostluğa və qardaşlığa əsaslandığını dedi. Bu əlaqələrin bir çox sahələri, o cümlədən siyasi və mədəniyyət sahələrini əhatə etdiyini qeyd etdi. Mehriban Əliyeva Azərbaycanın və İranın dövlət başçıları arasında keçirilən görüşlərin iki ölkə arasında əlaqələrin möhkəmlənməsinə xidmət etdiyini vurğuladı. Son illər Azərbaycanla İran həm ölkələrimiz, həm də region üçün vacib olan birgə layihələr həyata keçirirlər, deyən birinci vitse-prezident nəqliyyat sahəsindəki əlaqələri xüsusi qeyd etdi və bugün İran İslam Respublikasının prezidenti Həsən Ruhaninin ölkəmizə səfəri çərçivəsində iki ölkə arasında Rəşt Astara dəmir yolu ilə bağlı imzalanacaq layihənin həm Azərbaycana, həm də İrana fayda verəcəyini bildirdi. İran prezidentinin qadın və ailə məsələləri üzrə müavini Məsumə İbtikar ölkəmizə səfərindən məmnunluğunu bildirdi. Azərbaycanla İran arasında münasibətlərin, bütün sahələrdə qurulan əlaqələrin güclənməkdə olduğunu dedi və bu əlaqələrin iki xalqın rifahına xidmət etdiyini vurğuladı. Qonaq iki ölkə arasında iqtisadi sahədə əlaqələrdən danışaraq xüsusilə nəqliyyat sahəsində böyük layihələrin həyata keçirildiyini qeyd etdi. İran İslam Respublikası prezidentinin qadın və ailə məsələləri üzrə müavini bildirdi ki, mədəniyyət sahəsində əlaqələrin genişləndirilməsi böyük önəm daşıyır. Qonaq ailə və qadın məsələləri sahəsində də əlaqələrin genişlənməkdə olduğunu diqqətə çatdırdı. Məsumə İbtikar, birinci vitse-prezident Mehriban Əliyevanın rəhbərliyi etdiyi Heydər Əliyev Fondunun ictimai və sosial sahədə həyata keçirdiyi layihələri qeyd edərək, bu layihələrin uğurla icra olunduğunu vurguladı. Azərbaycan Respublikasının birinci vitse-prezidenti Mehriban Əliyeva, Rusiya Federasiyasının Kemerova şəhərinin ticarət mərkəzində baş vermiş yanğında çoxsaylı insan tələfatı ilə əlaqədar Rusiyanın ölkəmizdəki səfirliyinə gələrək başsağlığı verib. Rusiyanın Azərbaycandakı səfirliyinə gələn birinci vitse-prezident Mehriban Əliyeva Kemerova şəhərinin ticarət mərkəzində baş vermiş yanğında həlak olanlarla əlaqədar matəm kitabına ürək sözlərini yazdı. Çoxsaylı insan tələfatı ilə nəticələnən yanğın xəbərinin ölkəmizdə dərin kədər hissi ilə qarşılandığını deyən Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyeva həlak olanların doğmalarına və yaxınlarına dərin hüzünlə başsağlığı verdi, hadisə zamanı xəsarət alanlara şəfa arzuladı. Rusiyanın Azərbaycandakı səfirliyinin hərbi, hərbi hava və hərbi dəniz ataşəsi İqor Labastev səfirliyə gələrək başsağlığı verdiyinə və bu ağır günlərdə Rusiya xalqı ilə birlikdə olduğuna görə birinci vitse-prezident Mehriban Əliyevaya Rusiyanın Azərbaycandakı səfirliyi və xalqı adından minnətdarlıq etdi. Наше дипломатическое представительство, чтобы быть в эти дни вместе с нами, вместе со всем российским.
Birinci vitse-prezident bildirdi ki, Azərbaycan xalqı həlak olanların doğmalarının kədərini bölüşür. Hərbi ataşe İqor Labastev Azərbaycan prezidenti İlham Əliyevə də minnətdarlığını bildirdi. Sumqayıtda Dövlət Təhlükəsizlik Xidməti işçilərinin peşə bayramı keçirilib. Sumqayıt şəhərində Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşlarının peşə bayramı münasibəti ilə tədbir keçirilib. Əvvəlcə Dövlət Təhlükəsizlik Xidmətinin Sumqayıt şəhər idarəsinin əməkdaşları Ulu Öndər Heydər Əliyevin abidəsini ziyarət edərək önünə tərk çiçəklər düzüb ruhuna öz ehtiramlarını bildirdilər. Qeyd edək ki, ümummilli lider Heydər Əliyevin 1997-ci il mart ayının 23-də imzaladığı sərəncamla hər il mart ayının 28-də Azərbaycan Respublikasının təhlükəsizlik orqanlarının əməkdaşları öz peşə bayramlarını qeyd edirlər. Daha sonra tədbir iştirakçıları Heydər Əliyev mərkəzi ilə tanış oldular. Mərkəzin direktoru Aygün Zülfüqarlı bildirdi ki, foyədə Ulu Öndər Heydər Əliyevin və Prezident İlham Əliyevin ölkəmizdə gənclərə göstərdikləri yüksək diqqət və qayğını əks etdirən fotolardan ibarət güşələr yaradılıb. 3 mərtəbə və mansardan ibarət olan binanın ümumi sahəsi 5000 kvadrat metrdir. Mərkəzdə Ulu Öndərin həyatının və çoxşaxəli dövlətçilik fəaliyyətinin müxtəlif dövrlərini əks etdirən materiallar nümayiş etdirilir. Ümummilli lider Heydər Əliyevin ölkəmizdə o cümlədən Sumqayıtda müxtəlif obyektlərin açılışında iştirakının ictimaiyyətin nümayəndələri ilə görüşlərinin əks olunduğu fotolar da böyük maraq doğurur. Məlumat verildi ki, mərkəzdə kompüter və digər ən müasir avadanlıqla təchiz olunan xidməti otaqlar var. Müxtəlif təyinatlı bölmələrdən ibarət olan mərkəzdə sərgizalı xalçaçılıq dərnəyi, 40 nəfərlik iclas salı, smart sinif, rəsm və foto studiyaları, elektron kitabxana, kompüter, rəqs, intellektual oyun dərnəkləri fəaliyyət göstərir. Heydər Əliyev mərkəzində müxtəlif tədbirlərin keçirilməsi üçün 420 yerlik böyük konfrans zalı yaradılıb. Güylü Əliquliyeva, Elbrus İsmailov, Dünya TV. Sumqayıtda Mədəniyyət və Turizm Nazirliyinin, Mərkəzi Kitabxananın Uşaq Şöbəsi və Azərbaycan Yazıçılar Birliyinin Sumqayıt bölməsinin təşkilatçılığı ilə Milli Qəhrəman Bəhruz Mənsurova həsr olunmuş anım tədbiri keçirilib. Sumqayıt şəhər poeziya evində milli qəhrəman Bəhruz Mənsurovun xatirəsinə həsr olunmuş Neçə qəhrəmanın var qəhrəmanlar içində adlı tədbir keçirildi. Öncə Azərbaycan Respublikasının dövlət himni səsləndirildi. Tədbiri giriş sözü ilə açan yazıcı ssenarist Hafiz İmam Nəzərli milli qəhrəman Bəhruz Mənsurov haqqında ətraflı məlumat verərək bildirdi ki, şəhid 13 mart 1975-ci ildə Yardım rayonunun Telavar kəndində dünyaya göz açıb. Orta təhsilini doğma kəndində alıb. Bəhruz dərslərinə səylə çalışıb müəllimlərin verdiyi tapşırıqları həvəslə yerinə yetirirdi. Məktəblər arası keçirilən olimpiadalarda, müsabiqələrdə hər zaman fərqlənirdi. Arzusu ədəbiyyatçı olmaq idi. Lakin torpaqlarımızın işğalı, soydaşlarımızın öz yurt yuvalarından didərgin salınması onu bu fikrindən daşındırdı. O sənədlərini Bakı Ali Ümumqoşun Komandirlər Məktəbinə təqdim etdi. Müsabiqə imtahanlarını müvəffəqiyyətlə verərək Sərhəd Qoşunları Fakültəsinə daxil oldu. Azərbaycan Yazıçılar Birliyi Sumqayıt bölməsinin sədri Gülnarə Cəmaləddin, iş adamı Gülaha Abışov və digərləri çıxış edərək qeyd etdilər ki, 1995-ci il martın 16-sı başı bəlalar çəkmiş, müsibətlər görmüş Azərbaycan yenə təhlükə qarşısında idi. Hakimiyyət iddiası ilə yanıb qovrulan bir ovuc vəzifəpərəstin başçılıq etdiyi silahlı dəstə qurbanlar bahasına qazandığımız müstəqilliyimizə, suverenliyimizə zərbə vurmaq istəyirdi. Ölkə vətəndaş müharibəsi təhlükəsini yaşayırdı. Milli ordumuzun əskərləri
əsgərləri bu təhlükəni müvəffəqiyyətlə sovuşdurdu. Ayağa qaldırılan milli ordumuzun əsgərləri və hərbi məktəbin kursantları arasında 20 yaşlı Bəhruz da öz vətənpərvərlik borcunu yerinə yetirirdi. Tədbirdə çıxış edən milli qəhrəmanın qardaşı Bəhram Mənsurov şəhid haqqında öz xatirələrini bölüşdü. Bəhruz işgüzar idi, işgüzar bacarıqlara malik idi. Yəni, kursant illərində, tələbə vaxtlarında mən bunu şahid olmuşam dəfələrlə. Orada da hərbi xidmət dövründə də oxuduğu, tələbə olduğu müddətdə bilik və bacarığına görə kursant yoldaşlarına fərqlənirdi. Anın mərasimində məktəblərin ifasında vətənə həsr olunmuş şeirlər səsləndirildi. Boynunda qəbir var, qəbrimi yazlara qurmaz. Bu vətən mənim anamdır, bu vətən mənim anamdır. Anamı özüm saxlaram, ağlama qardaş, ağlama. Gülü Əli Quliyeva, Elbrus İsmailov, Dünya TV. Vətən uğrunda canını fəda edərək şəhidlik zirvəsini ucalan Vüsal Salahlının adının əbədiləşdirilməsi məqsədi ilə hazırlanmış xatirə lövhəsinin açılışı olub. Bu münasibətlə Abşeron rayonunda təşkil olunmuş tədbirdə Ağdamda qəhrəmancasına həlak olan şəhidimizin keçdiyi döyüş yolundan vətən borcunun layiqincə yerinə yetirilməsindən danışılıb. Torpaqlarımızın ərazi bütövlüyü uğrunda canını fəda etmiş, Ağdamda gözünü qırpmadan düşmən gülləsinin qarşısında sipər olmuş şəhid Vüsal Salahlının xatirə lövhəsinin açılış mərasimi keçirildi. Bu münasibətlə Abşeron rayonu Xırdalan şəhərində keçirilən mərasimdə şəhidin yaxınları, Abşeron rayonu icra hakimiyyətinin əməkdaşları və ictimaiyyət nümayəndələri iştirak etdilər. Tədbirdə Abşeron rayonu icra hakimiyyətinin başçısının müavini Fuad Cəbrayılov şəhid Vüsal Salahlının qəhrəmanlığının gənclərimiz üçün örnək olduğunu diqqətə çatdırdı. Fuad Cəbrayılov şəhidlik və vətən sevgisindən, xalqımızın qəhrəmanlıq ənənələrindən, hərbi şöhrət tariximizdən, ordu quruculuğundakı uğur və nailiyyətlərimizdən söhbət açdı. Döyüşlərdə canlarından keçən vətən övladlarının əbədi yaşarlığından, müharibədə sağlamlığını itirən igidlərimizin şəhid ailələrinin dövlət səviyyəsində diqqət və qayğısı ilə əhatə olunmalarından bəhs etdi. İcra hakimiyyəti başçısının müavini tədbirin əhəmiyyətindən danışaraq şəhid Vüsal Salahlının xatirə lövhəsinin açılışında şəxsən iştirakından böyük qürur hissi keçirdiyini dedi. Çıxış edənlər bu gün qüdrətli Azərbaycan ordusunun torpaqlarımızı düşməndən azad etməyə hazır olduğunu, dövlət, xalq və ordunun birliyinin sarsılmaz olduğunu vurguladılar. Sonra lövhənin üzərindən örtük götürüldü və önünə tər qərənfil dəstələri qoyuldu. Balamla fəxr eləyirəm. Fəxr eləyən şey övladdır. O vətən uğrunda canını qurban verir, fəda verib özün. Nə deyə bilərəm, mən bu günləri icra başçısı İradə xanım Gülməmmədoviyə, bu işin təşkilatçılarına hamısını öz təşəkkürümü bildirirəm, bir ana kimi. Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV. Sumqayıtda piyadalarla yol hərəkəti qaydalarının təbliği məqsədi ilə maarifləndirmə söhbətləri aparılıb. Tədbir Sumqayıt Şəhər Polis İdarəsi Dövlət Yol Polisi Şöbəsi əməkdaşları tərəfindən həyata keçirilib. Sumqayıt şəhərində yol hərəkəti qaydalarının təbliği məqsədi ilə maarifləndirici tədbir təşkil edilib. Tədbir Sumqayıt şəhər polis idarəsi Dövlət Yol Polisi Şöbəsinin əməkdaşları tərəfindən keçirilib.
Tədbirin keçirilməsində əsas məqsəd piyadaların yol hərəkəti təhlükəsizliyi qaydaları ilə bağlı məlumatlıq səviyyəsini artırmaq, yol hərəkəti iştirakçılarına küçə və yollarda təhlükəsizlik vərdişlərini aşılamaqdan ibarətdir. Şəhərin müxtəlif küçə və prospektlərində keçirilən tədbirdə piyadalarla maarifləndirmə söhbətləri aparılıb və onlara yol hərəkəti qaydaları izah olunub. İctimai maarifləndirmə yolu ilə piyadaların vurulma hallarını azaltmaq məqsədi ilə bu cür reydlərin təşkil olunması nəzərdə tutulub. Gülü Əli Quliyeva, Elbrus İsmailov, Dünya TV. Beyləqan rayonunda yeni olimpiya idman kompleksinin təməl qoyma mərasimi keçirilib. Təməl qoyma mərasimində Gənclər və İdman Naziri Azad Rəhimov və digər rəsmlər iştirak ediblər. Bildirilib ki, sadəcə 45-ci olan Beyləqan Olimpiya İdman kompleksində minə yaxın tamaşaçı tribunası olan müxtəlif idman növləri üzrə məşqlərin və yarışların keçirilməsi üçün nəzərdə tutulan universal idman, güləş, boks zalları, qrup məşqləri, 180 tamaşaçı tribunası olan üzgüçülük zalı inşa ediləcək. Beyləqan Olimpiya İdman kompleksinin hazırlanmış baş planına əsasən ərazidə 1250 nəfərlik tamaşaçı tribunası olan futbol stadionu, süni örtüklü qaçış zolağı və mini futbol meydançası inşa ediləcək. Aytaç Mürsəlova, Şampal Cəlloğlu, Dünya TV. Tərtərdə yeni avtomobil yolu inşa edilir. Qeyd edək ki, bu yol 6 kəndi birləşdirəcək. Tərtər rayonunda 21,5 kilometr uzunluğunda yeni avtomobil yolu inşa edilir. Buruc, Güləbatlı, Xoruzlu, Kəbirli, Bayandurlu, Qaradağlı avtomobil yolu 7000-ə yaxın əhalinin yaşadığı 6 yaşayış məntəqəsini birləşdirir. Lakin yolun torpaq və çınqıl örtüklü olması söz gedən yaşayış məntəqələri arasında nəqliyyat əlaqəsini xeyli çətinləşdirir, əhalinin rahat gediş-gəlişinə maneə yaradırdı. Bu yüzdən sözü gedən yol ölkə rəhbərliyinin tapşırığı ilə Respublikada bu il yenidən qurulmasına ehtiyac olan yolların siyahısına daxil edilib və Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən tikintisinə start verilib. Buruc, Güləbatlı, Xoruzlu, Kəbirli, Bayandurlu, Qaradağlı avtomobil yolu texnoloji ardıcıllığa uyğun olaraq 2 hərəkət zolağı enində 4-cü texnoloji dərəcəyə uyğun inşa edilir. Yeni yolun inşası ilə yol boyu yaşayan əhalinin rayon mərkəzinə və qonşu rayonlara rahat gediş-gəlişi təmin olunacaq. Onların yetişdirdikləri məhsulların tez və xarab olmadan daşınması imkanı yaranmaqla söz gedən ərazidə kənd təsərrüfatı daha da inkişaf edəcək. Bu isə öz növbəsində vətəndaşların sosial rifah halının yüksəlməsinə gətirib çıxaracaq. Azərbaycan Arıçılar Assosiasiyasının 49-cu nümayəndəliyi Saatlı rayonunda yaradılıb. Bir araya toplaşan arıçılarla birlikdə problemlərin həlli, bal satışının həyata keçirilməsi və digər işlər müzakirə edilib. Azərbaycanda arıçılıq təsərrüfatının inkişaf etdirilməsi və bal məhsulunun təminatı istiqamətində artıq dövlət tərəfindən bir sıra işlər görülüb. Belə ki, təsərrüfatlara nəzarətin gücləndirilməsi üçün Arıçılar Assosiasiyası fəaliyyətə başlayıb. Artıq assosiasiya tərəfindən bir sıra bölgələrdə nümayəndəliklər yaradılıb. Növbəti belə nümayəndəlik Saatlı rayonunda qurulub. Sadəcə 49-cu olan nümayəndəlikdə Saatlıdan olan arıçılar bir araya toplaşıb. Görüş zamanı Arıçılar Assosiasiyasının məsul şəxsləri bir sıra mövzuları müzakirə edib. Bildirilib ki, bugün Azərbaycan nəinki daxili bazarı, həmçinin bal ixracı üçün böyük potensiala sahibdir. Belə ki, əlverişli coğrafi mövqelərə və iqlim şəraitinə malik olan ərazidə arıçılığın daha da inkişaf etdirilməsi üçün münbit şərait var. Artıq arı ailələrinə görə subsidiyaların verilməsi də nəzərdə tutulub. Azərbaycan Arıçılar Assosiasiyası arıçıların problemlərini cəmləşdirmək, araşdırmaq üçün artıq bu Saatlı rayonuna daxil etsək 49-cu rayondadır. Bizim nümayəndəliklər yaranıb. Bizim əsas problemlər xəstəliklərlə bağlı bizim ciddi problemlər var. Arıçıların balın satılması ilə bağlı problemləri var. Damazlıq işi ilə bağlı problemlərimiz var. Yem bazasının azlığı ilə bağlı problemlərimiz var. Bütün bu problemləri bir yerdə cəmləyərək arıçılar birləşir. Öz problemlərin yəni dövlətlə bir yerdə özləri həll etməyə çalışır və Azərbaycandan bal ixrac edənlərə ixrac təşviqi var. Yəni hər satılan məhsulun 4,5% dəyərində dövlət onlara əlavə pul qaytarır. Çox güman ki, yaxın illərdə Azərbaycanın bal ixracı qat-qat artacaq. Tədbir iştirakçıları daha sonra arıçılıq təsərrüfatına baxış keçirilib. Qış mövsümündən çıxan arı ailələrində vəziyyətin qənaətbəxş olduğu müşahidə edilib. Təsərrüfatına baxış keçirən arıçı Ehtiram Məmmədov bildirib ki, öz təsərrüfatında olan bal nəinki yerli bazarlarda, hətta Yaponiyadan da sifariş edilir.
Bugün yaradılan bu nümayəndəlik hesabına isə təsərrüfatların inkişafı daha da əlverişli olacaq. Bu assosiasiyanın yaranması nəinki Yaponiyanın, digər ölkələrə, dünyanın inkişaf ölkələrinə Azərbaycanın təbiətinin zənginliyinin, arıçıların əməyinin, istehsal edib balın qiymətinin və Azərbaycan xalqının zəhmətkeş olduğunu bir daha sübut eləmək üçün geniş imkanlar açır. Assosiasiya tərəfindən keçirilən görüşdə yaradılan nümayəndəliyə sədr seçilməsi üçün səs birliyi keçirilib. Nümayəndəliyə gənc arıcı sədr təyin edilib. Bu sahədə kifayət qədər təcrübəsi olan arıcı bildirir ki, əvvəllər bir sıra problemlər olurdu ki, qarşısına almaqda çətinliklər baş verirdi. Lakin bu birlik hesabına görüləcək işlər daha da asanlaşacaq. Aytas Mürsəlova, Aydin Yavərzadə, Dünya TV. Şirvanda 2 günlük körpə küçəyə atılıb. Küçəyə atılan körpə polis əməkdaşları tərəfindən tapılaraq Şirvan şəhər mərkəzi xəstəxanasının doğum evinə təhvil verilib. 2 günlük körpə şəhərin Demanlı adlanan məhəlləsindən tapılıb. Körpə atılan zaman onun qoluna bağlanmış olan kağızda Məmmədova Aysel Əliqızı olduğu bildirilib. Anası məktub yazaraq 3 uşağının olduğunu və onlara baxa bilmədiyi üçün yeni doğulmuş körpəsindən imtina etmək qərarına gəldiyini qeyd edib. Körpə polis əməkdaşları tərəfindən tapılaraq Şirvan şəhər mərkəzi xəstəxanasının doğum evinə aparılıb. O həkim nəzarətinə götürülüb. Səhhəti yaxşıdır. Faktla bağlı araşdırma aparılır. Şəmistan Fikrətli, Aydın Yavərzadə, Dünya TV. Şirvan şəhərində mənzillərin birindən kişi meydi aşkar edilib. Hadisə yerinə gələn hüquq mühafizə orqanları, şkafın içində olan meydin Axsu rayon sakini 56 yaşlı Cəmaləddin Məmmədova aid olduğunu müəyyən ediblər. Meyit Şirvan Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Mərkəzində müayinə olunub. Cəmaləddin Məmmədovun meydinin şkafda aşkarlanması onun qətlə yetirildiyi şübhəsini artırsa da, meydin xarici müayinə zamanı üzərində heç bir xəsarət aşkar edilməyib. Hadisənin təfərrüatları araşdırılır. İmişlidə yanğın hadisəsi baş verib. Nəticədə 4 nəfərdən ibarət bir ailə evsiz qalıb. Yanğın hadisəsi səhər saat 6 radələrində İmişli rayon Şafirdili kəndində qeydə alınıb. Adı çəkilən kənd sakini Səmədov Səmədə məxsus evdə başlayan yanğın qısa müddətdə güclənib. Hadisə zamanı alov qapını tutduğu üçün ev sakinləri pəncərədən çıxaraq özlərini sonunda xilas edə bilib. Lakin güclənən alov evi tamamilə cənginə alıb. Yanğın nəticəsində evdə olan məişət və qızıl zinət əşyaları da daxil olmaqla hər nə varsa yanaraq külə dönüb. Qazdan alışıb, gecə saat 5-ə 4, 2 dəqiqə işləmiş, durdum, gördüm, tutuyorsun. Uşaqları gücünə bitər, heç nə zülümlə çıxartdım içərdən. Yenə bu qonşuların 2 dənə uşağımdır, bir qızdı, biri oğlan qardaşı, bir də ailəm. Babıdır yaşayışımda, olanım da hamısı onun içində, televizorum, bütün xala denikim, yeməyim, içməyim, hamısı xala denik, divanım, taxtım, hamısı onun içində yanıb. Heç nə də bir şey çıxarmamışam içərdən. Gecə saat 4 radələr idi, durduq yangın, qazdan partladı, özümüzü gücünə turladıq çölə, hər şeydə yandı, içində kül oldu, uşaqlar gücünə atdı, içində çıxarmadı. Hadisə yerinə İmişli rayon yanğında mühafizə xidmətinin texnika və canlı qüvvəsi cəlb edilib. Alov söndürülüb, digər tikillərə keçməsinin qarşısı alınıb. Hazırda faktla bağlı araşdırma aparılır. Aytaç Mürsəlova, Aydin Yavərzadə, Dünya TV. 70 yaşlı olmasına baxmayaraq gününü yaşıl meydanlarda keçirir. Gənclərin topla edə biləcəyi ən çətin fəndləri asanlıqla edir. Yaşlı futbolçu olaraq tanınan Bərdə sakini İbrahim Cəmilov 60 ilə yaxındır ki, futbol oynayır. Bugün də gənclərlə top qovan yaşlı kişi hələ də meydana vədə etməyə niyyətinin olmadığını deyir. 64-cü ildə ilk dəfə 16 yaşında Bərdənin yığma komandasında, məhsul yığma komandasında oynamışam. 3 ildən sonra Araz Naxçıvanın əsəri birincində, o əsəri birincində böyük komandaydı, dəvət almışam. Ondan sonra Oralan Elisə komandasına getmişəm, gəlmişəm idman məktəbində, idman cəmiyyətində, məsul idman cəmiyyətində, məsul idman içində işləmişəm. Ondan sonra da yaşlaşmışıq, işimizi dəyişmişik. Yəni, bu saatdə hal-hazırda 70 yaşım var, futbol verim. Şakir müəllim, Vaqif müəllim, İsmail müəllim, bu da pastanın məşqillər. Onların yerlərin, uşaqların məşq prosesində mən də oynayıram. El arasında Tetka ləqəbi ilə tanınan 70 yaşlı kişi 60 yaşından professional futbolla məşğul olmağa başlayıb. İlk dəfə olaraq Bərdənin məhsul komandasında top qovan futbolçu, göstərdiyi yaxşı oyunlara görə Naxçıvanın Araz komandasında SSR birinciliyində oynayıb. Daha sonra 20 yaşında Oralan şəhərinin Elista komandasına dəvət alıb. Həyatını idmansız təsəvvür edə bilməyən 70 yaşlı futbolçu yeniyetmələrin futbol dərslərinə qatılaraq onlara öz bilik və bacarıqlarını öyrədir.
İbrahim Cəfərov 70 yaşının tamam olmasını veteran və gənc futbolçularla birlikdə Yaşıl Meydanda keçirib. Həmkarları tərəfindən müxtəlif hədiyələrlə və Gənclər İdman İdarəsi tərəfindən Fəxri Fərmanla təltif edilən qocaman futbolçu ömrünün sonuna qədər idmanla məşğul olacağını deyir. Aytaç Mürsəlova, Şəmxal Cəlloğlu, Dünya TV. Bugün informasiya xəbərlər buraxılışından bu qədər. Gecə 12 xəbərində görüşmək ümidi ilə. Sağ olun, salamat qalın.